müasir dövrdə infeksiyon xəstəliklərin yayılmasının qarşısının alınmasının ən effektiv yolu vaksinasiyadır. Peyvəndlər milyonlarla insanın həyatını xilas edib. Təbin İdarə Heyətinin sədri Ramin Bayramlı Azərbaycana vaksinlərin alınmasının iki platforma ilə həyata keçiriləcəyini açıqladı. Bunlardan birinə artıq ölkəmiz qoşulubdur. Gavi Alyansı dediyimiz Global Vaksinasiya və İmmunizasiya Alyansıdır. Onun COVAX təsisatı var. Ve hemen tesisata bizim ülkemiz artık bir neçe aydır koşulubdur ve buna paralel olarak da iki tərəfli müzakirələr də aparılır. Bütün önə çıxmış şirkətlərlə operativ qərargahın bütün strukturlarının vahid deməli koordinasiyalı çalışması ilə danışıqlar aparılmalıdır ve bu məqam ölkə rəhbərliyinin xüsusi diqqətindədir. İki tərəfli danışıqlar istiqamətində biz qardaş Türkiyə Cumhuriyyəti ilə də birlikdə çalışırıq və həm Səhiyyə Nazirliyimiz, həm İcbari Tibbi Sığortası Dövlət Agentliyi və Təbib Türkiyə Səhiyyə Nazirliyi ilə bu istiqamətdə işbirliyi içərisindədir. Çünki Türkiyədə aparılan üçüncü faza tədqiqatlar bizim üçün daha rahat əl çatandır və elm adamlarımız deməli daha rahat oradakı nəticələr əldə edə bilir və gedişatını biz təqib etməkdəyik. Növbəti 5-ci bir məqam təhlükəsizlik və effektivliyə əmin olmağımızdır. Bunun yolu nədir? Üçüncü faza klinik tədqiqatların başa çatmasıdır. Ona görə biz bu əminliyə xüsusi diqqət veririk ki, üçüncü fazanın nəticələri bir neçə ölkə tərəfindən açıqlansın və ondan sonra biz bu baxımdan daha rahat qərarlar verə bilək, daha effektli qərarlar verə bilək. Təbibin İdarə Heyətinin sədri qeyd edib ki, koronavirusa qarşı CoronaVac vaksini inaktiv üsulla hazırlandığından daha təhlükəsizdir. Çünki ənənəvi üsulla hazırlanan inaktiv deməli, vaksinlər daha təhlükəsizdir. Çünki tarixə məlum olan ən yaxşı üsul budur. Bizə illərdir belə inaktiv peyvəndlər vurulur və bugün də uşaqlarımız bu şəkildə pediatrik praktikada peyvəndlənirlər və biz də həmin qəbildən olan peyvəndlərlə vaksinasiya olunmuşuq. Bununla bağlı da uzun müddətli nəticələrlə bağlı da fikirlər söyləmək asandır ki, yəni 3 il, 5 il, 10 il sonra nə kimi əlavə təsirlər ola bilər, bunlar məlumdur. Hər hansı bir əlavə təsiri indiyədək müşahidə olunmayıb. Ancaq virusun genetik yolla inkişaf etdirilən mRNA vaksinləri və canlı adenovirus vektor üzərində olan vaksinlər də immun cavab baxımından çox yaxşı nəticələr veribdir. Uzun müddətli təsirlərinlə bağlı inaktiv vaksinlər qədər tam belə deyək, bir mənalı cavab verə bilmirik. Amma bu o demək deyil ki, onların nəticələrində də hər hansı problem olacaq. Tədqiqatlar davam etdirilir və burada da bir müəyyən əminlik lazımdır. Ramin Bayramlı Azərbaycanda koronavirus vaksininin alınması üçün nə qədər vəsait ayrılacağı məsələsini də şərh edib. Onun sözlərinə görə vaksin alınan zaman büdcədən nə qədər vəsait ayrılacağı şəffaf şəkildə ictimaiyyətə açıqlanacaq. Qeyd edək ki, Azərbaycanda koronavirusa qarşı vaksinasiya pulsuz olacaq.